أستغفر الله الذي لا إله إلا هو الحي القيوم ذو الجلال والإكرام وأتوب إليه. سبحان الله الذي لا إله إلا الرحمن الرحيم ذو الجلال والإكرام وأتوب إليه. وأسأله أن يتوب علي توبة عبد ذليل حوز فقير بائس مسكين مستجير لا يملك لنفسه نفعا ولا ضرا. Hamınızdan xahiş edirik. Pandemiya sürətlə yayılır. Məsafə saxlayın. Maskalarınızı taxın. Hamınızdan xahiş edirik. Məsafə saxlayın. Xahiş edirik. Maskalardan istifadə edin. جنات من نخيل وعناب وفجرنا فيها من العيون يأكلوا من ثمره وما عملته أيديهم أفلا يشكرون. سبحان الذي خلق الأزواج كلها مما تنبت الأرض ومن أنفسهم ومما لا يعلمون. أبا أحد من رجالكم ولكن رسول الله خاتم النبيين. Bugün dəfn olunan şəhid qardaşlarımızın, balalarımızın da ruhlarına salavat edir. Allahın və rizətinə, cəlalına Allah Ali Baş Komandan başda olmaqla bütün əskər və zabitlərimizi hifz eləsin inşallah. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlərimizin ruhu bizə duacı olsun inşallah. Amin. Bismillahirrahmanirrahim. Dördüncü imamımız İmam Zeynul Abidin aleyhissalam şəhidlik barəsində buyurub ki, İnnəl qatlə lənə adə və kəramətunə minəllahi şəhadə. Şəhid olmaq Allah tərəfindən bizim üçün ayrılmış ləyaqətdir. İmam belə tərif verib şəhidliyə. Şəhidlik Allah tərəfindən şəhid üçün təyin olunan ləyaqətdir. Allah bu ləyaqətli bağlarımızın qanı hörmətinə tezliklə bizə tam qələbəni nəsib eləsin. Amin. Bütün şəhid dəfinlərində olduğu kimi bu günkü dəfində də bizim rayonumuzun icra başçısı, əziz və hörmətli Şahin müəllim və onunla birgə hüquq mühafizə orqanları, idarə müəssisə rəhbərləri, kollektivləri ilə iştirak edir. Ümumiyyətlə, şəhidimizin dəfnində iştirak edən bütün əzizlərin ölənlərinin ruhuna salavat. İndi isə söz rayonumuzun icra başçısı cənab Şahin müəllimə. Nəhək, mən bu bayrağı sizə verəcəm. Bu bayrağa Məhəmməd bükülüb gəlir. Bu bayraq müqəddəsdir. Həm də müqəddəsdir ona görə ki, şəhiddə bayrağa bükülür. Onun qoxusu var bunda. Mən bunu öpüb verəcəm sənə. Səndən bir kişi kimi də xoşum gəldi, bir axsaqqal kimi. Belə mətin insan kimi. Bunu evin əziz yerində saxla. Ürəyin istəyəndə qoxula, qoxusu bundadır. Öpüb verirəm sənə bunu.
Vatan sağ olsun. Vatan sağ olsun. Göt bayrağı. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Ben onun aynı zamanda Mehmet'in iki şekilini, birini sana veririm. Birini de kardeşi buradadır. Gelsin buraya kardeşim. Alın, bunu da sana veririm. İndi ekliler koyulsun, bir şekilde de koyulacak ekilinin kabağına. Bak böyle. Senin oğlun zirvededir. O senin değil, hamdın. Allah bütün şehitlerimize rahmet eylesin. Amin inşallah. Tekbirimiz burada hitam verilir. Allahümme salli ala Muhammedin ve al Muhammed. Allahümme gfirli cemii şuhedâine ve arfa' derecetahum bi hakkı nebiyyine ve alih ve bi hakkı l-Fatihete ma'asım. Gelip tokunacak. Ya şal olun. Yakin ki başında duvar da parmağı. Ruhani kardeşlerden karşı eledim, benim yardımdan çıktı. Bu yıllara hemen benim hiç olmasa bir niyet beşer namazı kılsınlar. Yoklar diyeceydim.